bütün azərbaycanlılar hazırda burada toplaşıb və erməni vandalizminə son qoyulmasını istəyirlər. Erməni terorizminə son qoyulmasını istəyirlər. Artıq dünya təşkilatlarından, beynəlxalq hüquqdan, Avropa Birliyindən, Avropa İttifaqından ermənilərin terorizminə bir dur deyən olsun istəyirlər. Səndən qeyri biz hər şeyi bölə bildik. Səndən qeyri biz hamımız ölə bildik. Vətəməni yetişdir, bu yerlərə yolladı. Bu torpağa qurban deyil, Allah'a ispanladı. Boş oturma çalıştın, zinmət ilə vətənə. Sünüm sənə halal olmaz, sən baş etsən düşmənə. Ömər gəri, ömər gəri, Azərbaycan. Azərbaycandır demək istəyirlər və burada dünya ictimaiyyətindən də Qarabağın Azərbaycanın bir parçası olduğunu tanımalarını tələb edirlər. Və inşallah onlar Qarabağda böyüyəcəklər. Burada olmağımızın məqsədi bildiyimizi göstərib dünya ictimaiyyətinə mesajımızı çatdırmaqdır. Biz nə istəyirik, biz niyə buradayıq, biz nəyə etiraz edirik və təbii ki, bizim etirazımız ikiyüzlü Qərb mediasındadır, ikiyüzlü Qərb parlamentindədir ki, həmişə bir tərəfli çıxış eləyirlər və yaxud da sərf eləyəndə bizə tərəf, sərf eləyəndə onlara tərəf. Biz bunlara qarşı etiraz eləyirik. Həmçinin, yəni müharibədə ancaq müharibə zamanı günahsız insanların öldürülməsi, Gəncədə, Tərtərdə, Bərdədə, kənar şəhərlərdə günahsız insanların öldürülməsi olmaz. Yəni bu cinayətdir və bu cinayətə görə Paşinyan məsuliyyət daşır və Paşinyan məsuliyyətə cəlb olunmalıdır. Uluslararası haq və hüquqa baxdığımızda Azərbaycanın şu andakı yaptığı müdafiə %100 yerindədir və buna heç kimsə heç bir şəkildə qarşı gəlinməz və bu açıq və net bir şəkildə böyle bilinməlidir. Bu qədər insanın bir araya gəlməsi, kurallara riayət edərək demokratik haqlarını savunması və seslərini duyulması təbii ki, güzel bir şey. Şu anda işte parlamento binasına yaklaşık bir 100 metre uzaklıktayız. Bu kadar insanın gelmesi de tabii ki Hollanda gündeminden kaçmıyor. Haklı davalarını savunmak için buraya geldiler. Bize de destek olmak düşer tabii. Qarabağ Azerbaycan'ındı. Xankəndi! Qarabağ! Şuşa! Qazanı! Qarabağ! Bürosu Niderland'ın Den Haag şəhərindən xüsusi olaraq Real televiziyası üçün.